Xalqımızın ən yeni tarixində özünə layiqli yer tutan əlamətdar günlərimizdən biri də 12 noyabr Konstitusiya günüdür. Azərbaycan xalqının əsrlərlə arzusunda olduğu azadlıq, müstəqillik amallarını gerçəkləşdirən, onun gənc, lakin qüdrətli dövlət quruculuğu sahəsində bütün səylərinə istiqamət verən ulu öndərimiz Heydər Əliyevin banisi olduğu Konstitusiyamız bugünkü sabitliyimizin, dövlət müstəqilliyimizin qarantıdır. Ulu öndər Heydər Əliyev hakimiyyətə qayıdışının ilk günlərindən ölkədə zəruri islahatlar aparmağa başladı. 1995-ci ilin may ayında yeni Konstitusiyanın layihəsini hazırlayıb ümumxalq müzakirəsinə verdi. Azərbaycan xalqı əsrlər boyu böyük mərhələlərdən keçib, nəhayət öz dövlət müstəqilliyinə nail olub, milli azadlığına nail olub və ilk dəfədir ki, sərbəst, müstəqil, heç bir mərkəzdən, heç bir dairədən asılı olmayaraq, özü öz taleyinin sahibi olaraq öz konstitusiyasını yaradır. 1995-ci ilin 12 noyabrında Konstitusiyanın qəbulundan sonrakı mərhələdə Heydər Əliyevin iradəsi ilə qəbul olunan saysız-hesabsız törəmə qanunların da kökündə məhz insan şəxsiyyətinə hörmət amili dayanırdı. Bugün müstəqil Azərbaycan Respublikasının və onun mütərəqqi Konstitusiyasının müəllifi olan ulu öndərimiz Heydər Əliyevin ən layiqli davamçısı olan Prezident İlham Əliyev tərəfindən ölkə vətəndaşlarının hüquqları yüksək səviyyədə qorunur. Prezident İlham Əliyevin ölkəmizdə apardığı uğurlu islahatlar xalqın sosial rifah halının yaxşılaşmasına xidmət etməklə qanunlarımızın aliliyinə söykənir. Hər bir vətəndaş haqlı olaraq müstəqil Azərbaycanın Konstitusiyasının qüdsiyyətinə, onun müqəddəsliyinə inanır. Qanunlarımızın aliliyi dövlətimiz, eləcə də hər bir vətəndaşımız tərəfindən qorunur. Qanunlara hörmət, dövlətə sədaqət, vətənə məhəbbət hər bir azərbaycanlının həyat amalına çevrilir. Könül Əliyeva, Şəmsiyyə Əli qızı, İki Sahil TV.